Sərhədin demarkasiyasından sonra Qazaxla üzbəüz yerləşən Tavuş rayonunun Kirans kəndində Azərbaycan və Ermənistan sərhədçiləri arasında ilk insident yaşanıb. Modern az məlumat verir ki, bu haqda Ermənistan kütləvi informasiya vasitələri xəbər yayıb. Xəbərə görə, hadisə Kirans'da yeni salınan yolun yaxınlığında qeydə alınıb. Belə ki, sərhədin demarkasiyası nəticəsində Ermənistandan Gürcistana gedən dövlətlər arası yolun bir hissəsi olan Kirantsdakı körpü Azərbaycan tərəfinə təhvil verilib və yeni alternativ yolun tikintisinə başlanılıb. Ancaq ermənilər yeni yolu sərhəd pozuntusu ilə çəkməyə cəhd göstəriblər. Nəticədə insident yaşanıb. Ermənistan parlamentinin Əhayastan fraksiyasının deputatı Qarnik Daniyan məlumatı təsdiqləyib. Kirans sakinlərindən öyrəndim ki, ötən gün Kirantsa gedən yeni yolda insident baş verib. Azərbaycan sərhədçiləri gəlib erməni sərhədçiləri ilə mübahisə edib və deyiblər ki, yeni salınan yolun bir hissəsi Azərbaycan torpaqlarından keçir, o bildirib. Ermənistan mediası və erməni deputat bununla da təxribatı etiraf etmiş olub. Azərbaycan tərəfindən olayla bağlı hələ ki rəsmi xəbər verilməyib. Qarabağ separatçılarının taleyi Ermənistanda yenidən gündəmə çevrilib. Global Info az məlumat verir ki, bu dəfə hökumət yönlü jurnalist Tatul Akopyanın yazdıqları müzakirələrə səbəb olub. Belə ki, Akopyan Qarabağın Azərbaycanın nəzarətinə keçməsinin günahkarının separatçıların sonuncu lideri Samvel Şahramanyanın addımlarının olduğunu iddia edib. Akopyanın yazdıqlarından diqqət çəkən məqam isə separatçıların keçmiş liderlərinin Arayk Arutyunyan, Arkadi Qukasyan, Bako Saakyan Azərbaycan tərəfindən saxlanması ilə bağlı olub. Jurnalist bu şəxslərin Rusiya sülh məramlılarının o vaxt nəzarətində olan Xocalı hava limanına sığındığını, sonradan onların buradan çıxıb, başqa yerə yerləşmək haqda razı salındıqlarını vurğulayıb. Aeroportdan çıxdıqdan sonra onların azərbaycanlılar tərəfindən yaxalandığı vurğulanıb. Separatçıların keçmiş xarici işlər naziri David Babayanın Azərbaycanın təslim olmasına gəlincə isə Akopyan onun bununla özünü xilas etdiyini iddia edib.